Hər vaxtınız xeyir olsun Süleyman bəy. Hoş gəlmisiniz studiyamıza. Süleyman, artıq dünənən etibarən İsrailin xarici işlər naziri ölkəmizdə səfərdə idi. Xəbəri də çatdırdıq. Azərbaycan prezidenti ilə görüşlər keçirib və inzibada bir sıra iqtisadi, siyasi qurumlarla da bu görüşlər oldu. Və bəzi xarici mətbuat yazır ki, İranla mübarizədə İsrail yeni Azərbaycan əməkdaşlığı var. Belə bir əməkdaşlıq varmı? Belə bir ittifaq varmı sizcə? Və bu özündə nəyə ehtiva edəcək? Bilsiniz, Azərbaycanla ə, İsrail İsrail arasında olan əməkdaşlıq e, yalnız İranla olan münasibətlə ətrafında olan bir e, məsələ deyildir. Azərbaycanla e, İsrail arasında əməkdaşlığın çox Azərbaycanın e, son müstəqillik tarixini əldə etdikdən sonra e, çox böyük e, inkişaf tarixi vardır. Həm siyasi sahədə, həm mədəni sahədə, həm iqtisadi sahədə Azərbaycan İsrail arasında geniş əməkdaşlığı olan ölkələrdəndir. Baxmayaraq ki bu ölkədə bizim səfərliyimiz yeni fəaliyyətə başlayıb, bunun da bəyan obyektiv, subyektiv səbəbləri vardır. Ancaq ki məsələ ondadır ki İsrail Azərbaycan arasında dostluq əlaqələri, xüsusən İsrailin Azərbaycanlı reyonda strategik müttəfiqliy münasibətləri Azərbaycan müstəqillik əldə etdikdən sonra sürətlə davam edən, silsiləli şəkildə davam etmişdir və bu günə isə o müəyyən İran mətbuatı tərəfindən İranla münasibət məsələsi fonunda da hallandırılır. Bu da təbii haldır, bu da təbii haldır. Çünki bizim İsraildə səfərliyimizin açılması ilə ee İran'da bizim səfirliyə e, olan hücumun e, tarixləri də elə üst üstə düşür. Və bu baxımdan İran'da e, belə bir e, şərhlərin verilməsi e, təbii haldır, təbii haldır. Ancaq eyni zamanda İsrail Azərbaycan arasında olan siyasi münasibətlərdən əlavə İsrail və Azərbaycan xalqları arasında münasibətlərin özünün də çox geniş bir inkişaf tarixi vardır. Və biz əgər bu xalqların arasında olan hələ əlaqələrə, dövlətlərin arasında olan əlaqələr demirəm. Xalqlar arasında olan əlaqələrin tarixlə nəzərsəlsə, onda şahid olaraq ki, nəinki e, bu Qafqazda, ümumiyyətlə Yaxın Şərqdə İsrail Azərbaycan xalqları arasında olan dostluq əlaqələri qədər dərin əlaqələri olan xalqlar çox azdır. Səmə, əslində Azərbaycan və İsrailin bu qədər yaxınlaşması İranı qıcıqlandıran əsas məqamlardan biridir. Biz hər zaman vurğuluyuruq ki, əgər yuqalisa etmək lazım gələrsə, bu zaman İran Ermənistanla münasibətlərinə baxmalıdır. İsrail və Azərbaycan münasibətləri hər hansı bir formada İran'a təzi göstərilmir və ya da zərbə vurmur, amma Ermənistan İran münasibətləri birbaşa Azərbaycana təsir göstərir, çünki Qarabağla bağlı məsələdə İran açıq şəkildə mövqeyini ortaya qoyur. Belə olan halda İran və Ermənistan yaxınlaşması, Azərbaycan İsrail yaxınlaşması bu münasibətlərimizi hansı məcraya gətirə bilər? Bilirsiniz biz Ermənistanın hazırki baş nazirinin seçil seçkiləri zamanı seçildikdən sonra baş naz seçildikdən sonra ilk səfərinin məhz İran'a olduğu da bizim yaxın tarixdə gözümüz qarşısındadır və bu onu göstərir ki, İran ə, ə, İranla mövcud Ermənistan hakimiyyəti arasında çox sıx siyasi ə, əlaqələr var. Mən deməzdim ki, bunlar arasında olan mədəni əlaqələr var, iqtisadi əlaqələrdən də çox daha çox siyasi əlaqələr var. Yəni mə, mövcud ə, İran və Ermənistan əlaqə rəhbərliyi arasında bu əlaqələr regiona acı nəticələrini ə, tək hazırki İranistanın indiki rəhbərliyi yox, əvvəlki rəhbərliklər dövründə də İranla olan münasibətlər, ümumiyyətlə Qarabağın sərvətlərinin daşınması, evlərin sökünməsi və infrastrukturunun hal-hazırda Qarabağın işğaldan azad olan ərazilərimizin bax bu günə çətin vəziyyətə və infrastrukturun darmadağın olunmasında birbaşa ə, İran və Ermənistan əməkdaşlığının çox böyük təsirləri olmuşdur. Yəni bu faktlardır. Bu faktlar Azərbaycan xalqının və dünya ictimaiyyətinin mediasının gözlər qarşısında olan məsələlərdir. Ancaq ki, məsələnin o tərəfinə qaldıqda mövcud İran, Azərbaycan, İsrail arasında olan münasibətlərin və gedişi müasir səviyyəsi, bu gediş təbii ki, bu münasibətlərin yaxınlaşması və bu münasibətlərin bu dostluq münasibətlərinin dərinləşməsi İranı təsirləndirməyə bilməz ki e, İran e, dünyevi dünyevi e, ya e, dəyərlərə qayıtmalıdır. Dünyevi dəyərlərə. Biz siz necədir? Yəni bu günlərim dünya özü e, dünyevi dəyərlərin e, daşincisi olan ölkələr regionda ə, dünyanın dünyaviyyəyə getdikcə proseslər artır və dünyəvi proseslərin artması xalqların dünyəvi proseslərə qayıdışını sürətləndirir və dünyəvi proseslərin dünyada siyasi dünyəvi proseslərin gedişindən sonra bu gün dünyada mədəni, mədəni dünyəvələşmə prosesi artıq sürətlənibdi, mədəniyyətin dünyəvələşməsi prosesi, artıq mədəniyyətlərin qloballaşma prosesi belə bir halda, belə bir halda ə, İranın ə apardığı siyasətin bu qlobalallaşma, dünyəvələşmə siyasətlərindən kənarda qalması təbii ki, iknövbədə İranın özü üçün, müəyyən iqtisadi üçün, eyni zamanda İranın öz daxili siyasəti üçün müəyyən narazılıqların yaranmasını şərtləndirir. Bu qaçılmaz haldır və bu baxımdan belə bir daxili gərginliyin obyektiv olaraq üzə çıxdığı bir təqdirdə İsrail-Azərbaycan yaxınlaşması təbii ki, İran üçün müəyyən dərəcədə Ə, təsirlər və nəticələr doğulmaya bilməz. Elə bu 21-ci əsrdə qloballaşan dünyada İran artıq İsrailə açıq-aşkar təhdid eləməyə başladı. Bilirsiniz ki, dünən ə, ordu günü idi və İbrahim rəisi ölkənin prezidenti qeyd elədi ki, biz İsrailin əsas şəhərləri Tel Aviv və Hayfa-nı məhf edə bilərdi. Yəni aralarında iki dövlət arasında belə bir münasibət var idi. Gərginlik konflikt hökm sürürdü, amma açıq e, siyasi hərbi oyun oynamırdılar. Sizcə artıq regionda iki ölkə arasında bir müharibə, belə bir e, münaqişə ehtimalı nə qədərdir sizcə? E, Bilirsiniz, e, İranla e, İsrail arasında münasibətlər e, gərgin diplomatik e, səfqedə keçmişdir son Ə, illər boyu xüsusən də ə, İranın nüvə hazırlığı ilə bağlı gördüyü işlər fonunda bu ə, məsələlər öz ə, gərginləşmə prosesini yaşamışdır və hazırki dövrdə ə, artıq bu proseslər özünün yeni mərhələsinə qədəm qoyur və hiss olunur ki, artıq xüsusən də siz bayaq ə, verilişdə də qeyd etdiniz, ə, deməli ə, Rıza Şahanın əslində olan şəxsin İsrailə dəvət olunmaması məsələsi, bu məsələlər özü göstərir ki, artıq İranın ətrafında, İranla İz İsrail arasında münasibətlərin gərginləşməsi günbə gün artır. Mən də yerdim ki, saat başa saat artır və ona görə də mən ona görə də hesab edirəm ki, e, yaxın 3 e, ayda e, bu gərginlik e, müəyyən e, toquşmanın, müəyyən e, gərginlik hərbi toquşmanın olacağını istisna etmir. Və bunun baş verilməsi artıq e, yaxınlaşıb və gözləniləndir. Sərhədəki müzakirəmizə siyasi şərhçi Həsən Kərimzadə də qoşulsun. Onunla birgə bu məsələləri müzakirə edək. Xüsusilə də vurğulandı ki, Rıza Pəhləvi İsrailə gedib və Netanyahu ilə görüşüb. Bu görüşdən sonra nələr dəyişə bilər? Hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi, Həsən bəy. E, salamlar, Sağ ol. Salam arz edirəm sizə və xidmətinizə. Çox sağ olun, dəvətinizdən də olayı təşəkkür edirəm görüşü bildirir. Həsən bəy, sualımız ondan ibarət olacaq ki, Rıza Pəhləvi ilə bağlı Birləşmiş Ştatlar və İsrailin birgə planları olduğuna dairdə müxtəlif iddialar ortaya atılır. Rıza Pəhləvinin hakimiyyətə gəlməsi nə qədər realdır və bu görüşün ümumilikdə İsrailə keçilməsi fonunda silsilə nələr dəyişəcək? Biz əslində bundan öncə də İranın bir dünya qurumları tərəfindən bir təcrid olunmuş e kənarlaşmış İranla bağlı şahidik bunu biz Proksel toplanışında gördüyük, Münih toplanışında gördüyük. Başqa dövlət rəsmiləri Avropa Birliyi İrizə Pəhləvidən dəvət edibdir və bu gündə bizmünü İsraildə, İsraildə şahidiyik. İran xalqının bir sözü var. Bu şüarlarında da bu cərcəhləşir. E, Amrikadır, İsraildir. Bunlar bizim düşmanımız deyil. Bizim düşmanımız Xaməneidir. Bu Fars Molla rejimidir. İran xarici nə yanaşır görürük ki dünya dövlətləri də Sözün əsl mənasında Fars Mulla terror rejiminin bu 45 ildə Orta Dəğdə və dünyada yürütdüyü siyasətlərdən yorulub. Həm dünya dövlətləri bir alternativ axtarır, həm İran xalqı bu rejimin devrilməsini istəyirlər. Bu istiqamətlər Riza Pəhləvinin də İsrailə səfər etməsində biz yenə də bir özəl mesaj görürük. Yəni O dəqiqa ki, o sahad ki, Rizap Pəhləvi İsraildadır. İranda hərbi qüvvələr ordu günüdür. E, rəisi yenə də dünya ilə təhdid dili ilə danışır. Eyni halda bu gün e, faş mollar terror rejiminə ilc sənğəri olan, ön cibhəsi olan heçapla bağlı Xamaneyi bir referandumun keçirilməsinə mənfi yanaşıb, dolayısı yolla İran xalqını e, geri zəkaanlı adlandırdı və dedi ki, xalq bütünlükdə refran dumun bağlı nəzər verə bilməz. Biz görürük ki, e, paralel olaraq Dünya və İran xalqı bir-biri ilə ələləyə veriblər, bu Fars mollarla terror rejimindən keçmək istəyirlər. Riza Pəhləvinin də çün e, keçən aylarda müəyyən müxalif qüvvələri öz çevrəsinə topla bilibdir və Riza Pəhləvi də bu səfərə intiqab olubdur, seçilibdir. Amma biz bununla da belə biz bunu da bir e, burada qeyd etməliyik ki, Riza Pəhləvi ola bilər Müəyyən fars etnoqruplarının nümayəndəsi ola. Biz İsrail dövlətinin Azərbaycan xalqına dost bir dövlət tanıyırıq. Bizim torpaqlarımız işğal edilir. Fərq etmir ya bu fars tərəfindən olsun, ya erməni tərəfindən olsun. E Bütün qüvvələri İran'da səfərbər etməyə Riza Pəhləvi bir etnosun nümayəndəsi, bir etnosu təmsil edə bilər. İran'da əsas devrim, əsas bu Fars mudda rejimindən keçməyə bütün etniklər ilə bir olmaq lazımdır və burada da Azərbaycan xalqını biz görməzdən və görməzdən gələ bilmərik sonuncu şahın oğlu Pəhləvi elə İsraildə səfəri zamanı çox maraqlı bir mesaj verdi. Am İsrailə, digər ölkələrə yəqin ki Azərbaycan. O hesab edir ki, mollalar rejimi ilə birbaşa konfliktə girməyə fayda verməyəcək, amma İran xalqını ayağa qaldırmaqla bu rejimi devirmək mümkün olacaq. Artıq aylardır İranda daxili çəkişmələr var, etirazlar var, aksiyalar var. Sizcə bundan sonra İran da həqiqətən xalqi ayağa qaldırmaqla bu molla rejimi devirmək mümkün olacaq mı sizcə? Bir burda bir əhəmiyyətli qonu budur. Çünki Fars molla rejimi gerçəkdən e, bu qılanların ən sonun seçibdir. O da budur ki, xalqın qarşısında bir şey, yəni bu dünyada bir e, hakimiyyət biz görmərik ki, öz xalqına bu qədər qaddar, e, e, qaddar rəftardir. İdad biz bunu fars mollar rejimində açıq-aydın şahidik. Bir başa xalq xiyabanlara gəlib bu e, hakimiyyəti devirməyə, mən bir az buna müsbət yanaşa bilmirəm. Dünyadan da e, buna yardımlar olmalıdır. Yardım dünyadan gəlməsə, vaqiətdir ki, İran'da bu qəddar hakimiyyətlə bu xalq xyabanlara çıxmağın biz keçən aylarda buna şahid idik. Yəni bu e, fars mulla terror rejimi öz xalqı ilə bağlı soyqırım apardı. Öz xalqı ilə bağlı bir qətliamını yayıbdır və bunları dünyada məhkəmələrə çəkməyə, dünyada bunları mühakimə etməyə bir beynalxalq gücə və əlitafa ehtiyac vardır və məncə də Riza Pəhləvi də İsrail səfərində bu istiqamətdə dünya dövlətlərinin o cümlədən İsrailin qarşısında müəyyən cibhdə açıq bir e, mövqe pozisiyon tutmağa dəvət etdi. Kürümüsü bildirirəm. Minnətdaram fikirlərinizi bölüşdüyünüz üçün və Hüseyn bəyisiniz də davam eləyəcək. Xüsusilə də vurğulamalıyıq ki, Netanyahu İsrailin baş naziri açıqlama verdi. Elə az öncə Həsən bəyində dediyi fikirləri də təsdiqlədi. Dedi ki, nasistlər yahudilərə qarşı hansı zülmü törətmişdisə, hazırda Tehran rejimi də öz xalqına qarşı eyni siyasəti yürüdür və Netanyahu'nun toxunduğu daha bir məqam nüvə silahının əldə olunması ilə bağlı idi ki, dedi İranın bu addımı atmasının qarşısını üçü üçün əlimizdən gələni eləyəc. Netanyahu'nun bu açıqlamaları əslində yeni deyil, amma bu açıqlamalardan sonra xüsusilə də nasistlərlə hazırki Tehran rejimini müqayisə etməsi fonunda sizcə nələr baş verə bilər? Yəni biz biz bayaq da ə, sualı cavablandırarkən dedik ki, yəni artıq bu məsələlər göstərir ki, yaxın ə, qarşıdakı 3 ayda ə, İran və İsrail arasında müzakirənin və bugünkü diplomatik gərginliyin hərbi səviyyəyə keçməsi ehtimalı qaçaılmazdır artıq. Və eyni zamanda biz bir məsələləri də bayaq burada ekspertimiz də İran haqqında müəyyən məsələləri şərh etdi. Artıq məsələlər onu göstərir ki, İran rejiminin özü də rejimi də daxili modernləşməni, daxili yeniləşməni, dünyaevləşməni aparması baxımından bir çox zaman etibarlılıla gecikmişdir. Yəni bu qaçılmaz bir faktdır, gecikmişdir və bu baxımdan o referandumda ali hakimiyyətin münasibətin məsələsi göstərir ki, bunlar da abovater şuurunu müəyyən dərəcədə idamda çaşdırmaq məqsədləri ilə güdür və ə, ə, bir çox məsələlərdən, bir çox yeniləşmələrdən, bir çox dünyaviləşmələrdən gecikən İran rejimi ya ə, yaxın zamanda çox ciddi şəkildə daxili ə, olaraq, daxili yeniləşməni, dünyaviləşməni aparmalıdır ad olunur yaş mənasını bu həm qanuni baxım qanunçuluq səviyyəsində həm ümumiyyətlə əhaliyə insanlar olan münasibət baxımından və ümumiyyətlə cəmiyyətin idarə olunması baxımından ya da ki birbaşa olaraq gərginliklə qarşı-qarşıya qalmaq gücündə qalır. Bilirsiniz bunu daxili modernləşməni sürətlə aparmaq özü də elə də asan məsələ deyil. Təbii ki, bu illərlə yığılan dünya ilə, yəni dünya iləşmədən, müasərləşmədən kənarda qalan cəmiyyətin qəfil olaraq müasərləşməyə və dünya iləşməyə sürətlə inteqrasiya olunmaya qədəm qoyması da çətin açan məsələ deyil. Bu dərhal özü də qarşı ə, daxili toquşmaları və ə, müəyyən gərginliklərin artması ilə nəticələnəcək ki, hansı ki, biz onu ə, artıq bir neçə aydır ki, müşahidə edirik İran da cəmiyyətin öz daxilində. Ə, və bu, bu baxımdan elə ə, ə, rıza ə şahın vəliyyətinin də elə bu məsələ ilə bağlı İranın daxili əhalinin ümumiyyətlə özünün səfərbər olunması rejimə qarşı məsələsi ilə bağlı olan məlum bəyanatı da bu baxımdan ə, heç də ə, sadəcə olaraq bu fikir kimsə səsləndirməmişdi. Ancaq regionda olan ə, sabitliyin ə, qorunması və möhkəmlənməsi onun iki növbədə regionun dünyaviləşməsi meyarlarından keçir, regionun müasərləşməsi meyarlarından keçir və region dövlətləri arasında olan münasibətlərin ə, Nə qədər, nə qədər yaxşı olması amili hər bir region və ölkə üçün əhəmiyyətlidir və bu da yenə də deyirəm, dünyada regiondan təcriz olunmuş şəkildə yaşamaq qeyri-mümkündür. İndiki dünyada, ki, dünyadan təzrid olunmuş şəkildə və regionun inkişafında onun özü coğrafi, iqtisadi, mədəni, siyasi layihələrindən təzrid olunmuş şəkildə yaşamaq və artıq nə qədər güclü dövlət orusu olsun, bu qeyri-mümkün olan məsələdir. Hüseyn bəy, bir az mən Hüseyn bəy, Həsən bəy bir maraqlı məsələyə toxundu. Ki, əgər xaricdən təsirlər olmasa, ölkədə, İran da hər hansı nə isə dəyişmək mümkün olmayacaq. Bəli, dədir ki, İran da iki rejim arasında Doğrusu, daxili qüvələr arasında bir çəkişmə var, Seyfah və ya da rəisi komandası. Seyfah həmişə dünya ölkələrinə, digər ölkələri, qonşu dövlətləri təhdid edirdi, amma İbrahim rəisindən belə sərt bəyanatlar olmurdu. Dünən də hələ ordu günü ilə bağlı bəzi yeni silahlar ə, təqdim olundu və ə, digər tərəfdən də NATO-nun başqayıt xüsusilə vurğuladı ki, artıq nüvə potensialını da artırır. Niyə xarici ölkələr İran'a belə təsir imkanları yoxdur və ya hətta varmı, bundan nə istifadə edə bilmirlər? Bilirsiniz, ə, İran'a ə, ə xarici dövlətlərin təsir imkanları yoxdur. Biz e, tam mənasında yoxdur da deyə bilmərik. Mənə elə gəlir. Nə üçün? Çünki İran e, nüvə e, başlıqlarının, nüvə e, silahının zənginləşməsi ilə bağlı Hələ biz bilirik ki, 10 illərdir ki, ə, çalışır və bu istiqamətdə dünyanın demək qoyduğu müxtəlif təzyiqlərlə, dünyanın buna qarşı sərt reaksiyası ilə üz-üzə qaldığından bunu reallaşdıra bilməmişdir. Yoxsa əgər bütün bunlar olmasaydı, ə, İran çoxdan uranın zənginləşdirərək artıq ə, geniş nüvə silahına, atom silahına malik bir ölkə olardı. Təbii ki, bütün bu vəlar bu məsələlərlə ləngitmişdi. Ancaq bu günlərin bəzi ekspertlərinin də, xarici ekspertlərin də rəylərinə, şərhlərinə əsasən İranda bu proses müəyyən dərəcədə gizli şəkildə gedir. Bu prosesləri hazırlıq gizli şəkildə gedir və bu şəkildə əgər əvvəl İran bunu açıq şəkildə aparırdısa, bu gün bunu İran ə, belə müqətidən də gizli şəkildə aparır. Bəzən ə, bunu ekspertlərin şərhlərinə gəldik əsaslandısa, görürük ki, bu biraz gizli şəkildə də bu proses sürətlə davam edir və ona görə də açıq şəkildə biz artıq ə, Bu günlərim dünyanın siyasi diplomatik dairələrindən İran üçün artıq sərt mesajların artıq yeni dalğasını rastlaşmışıq açıq bir şəkildə. Artıq əgər əvvəllər bu mesajlar hansısa birbaşa olaraq nüvə məsələsi ilə bağlı idisə, əgər əvvəllər bu məsələ nüvənin daha da ulanın zənginləşməsi məsələsi ilə bağlı idisə, artıq müasir mərhələdə Bu artıq bir başqa olaraq İrandakı rejimin özünün, deməli, problemləri ilə bağlı olan səslənən mesajlardır. Bu da Teşekkür. artıq məsələnin yeni bir siyasi müstəviyyəyə, yeni bir rakusa keçdiyinin şahidi oluruq və eyni zamanda biz burada maraqlı bir cəhət ki, təkcə region ölkələrindən deyil, eyni zamanda dünyanın ən böyük dövlətlərinin də bir əməkdaşlıq çərçivəsini, əməkdaşlıq şəbəkəsini görürük. Mənə elə gəlir ki, bu modernləşmə, yeniləşmə, dünyaevrəşmə meyarlarına İran yaxın zamanlarda keçməsi biz İran ətrafında çox ciddi bir koalisyanda şahid olacağıq. Çox, çox sağ olun. Təşəkkürümüzü bildiririk sizə studiyamıza gəldiyiniz hmm. üçün, fikirlərinizi səsləndirdiyiniz üçün.